Her vaxtınız xeyir. Azadlık Radyosu TV kanalında Xəbər Ətər proqramıdır. Praqa studiyasında sizinlə mən Vaqif Məmmədli bugünkü xəbərlər. Mayın 6-sında Nidasların məhkəməsindən sonra aksiyada saxlanan 17 nəfərin məhkəməsi olub proses. Nəsimi rayon məhkəməsində keçirilib onlardan 4-ü 15-30 gün həbs cəzası alıb, qalanları isə müxtəlif cəzalar, qalanlarına isə müxtəlif cəzalar verilib. Saadət Akif qızı xəbər verir. Nidaçıların 6 may məhkəməsindən sonra keçirilən aksiyada saxlanan 17 nəfərin məhkəməsi olub. Proses Nəsimi rayon məhkəməsində keçirilib. Saxlananlardan 8 nəfəri AXCP, 3 nəfəri Müsavat, qalanları isə Dalğa, Azad Gənclik və Nida Hərəkatının üzvləridir. Onların arasında bir nəfər qadın, AXCP üzvü Kəmalə Bənənyarlı da var. Mayın 7-sində keçirilən məhkəmənin verdiyi qərara görə Kəmalə Bənənyarlı 30, Orxan Eyyubzadə 20, Tural Abbaslı və Şəfi Şəfiyev 15 tutqa həbs cəzası alıblar. Qalanların bəzilərinə xəbərdarlıq edilib, digərlərinə isə 400-600 manat məbləğində cərimə kəsilib. 400 manat cərimə olunan Türkel Azərtürk deyir ki, Nazirliyin əməkdaşı gəlmişdi 20-ci bölməyə. 20-ci bölmədə bildirdi ki, 2 ay həbs qətimkan tədbiri seçəcəklər. Çünki 8-ci dəfədə inzibati həbsinə inzibati qayda həbs olunmuş. Ona görə də artan cəzalar sıraya gəlir. Ona görə 2 ay müddətə verilir. Sonradan Əli Məlim Madəd, rəis olmaqdan xahiş edir ki, ayın 10-da toy olacaq. Cərimə ilə Məhkəmə qapalı keçirilib. Saxlananların valideynləri, yaxınları və jurnalistlərin məhkəmə zalına daxil olmasına icazə verilməyib. 17 nəfərin məhkəməsi gedən zaman Nəsimi rayon məhkəməsinin binası polis mühafizəsində olub. Onlar nidaçılara oxunan hökmə etiraz olaraq keçirilən aksiyada saxlanılıblar. Mayın 6-sında Bakı Ağır Cinayətlər Məhkəməsinin çıxardığı hökmə görə nidaçılara 6 ildən 8 ilə dək həbs cəzası verilib. Bundan sonra gənclərə dəstək üçün toplanmış adamlar buna etiraz ediblər. Nida Vətəndaş Hərəkatının 800-ü ötən ilin martında Bakıda əsker ölümünə yox aksiyasında iştirakı görə həbs olunublar, qanunsuz partlayıcı və narkotik maddələr saxlamaqda ittiham olunurlar. Gənc fəallar həbslərinin siyasi sifariş olduğunu deyirlər. 8 nidaçıya həbs cəzası kəsildi, dələduzluqda ittiham olunan keçmiş deputat Gülər Əhmədova isə mayın 5-də şərti azadlığa buraxıldı. Bu olaylar cəmiyyətdə heç də bir mənalı qarşılanmır. Nüşabə Fətulliyevanın reportajında. Gülər Əhmədova olayında adı çəkilən, adı daim hallanan və məhz onun tərəfindən himayə olunduğu hər kəsə bəlli olan şəxs Ramiz Mehdiyev idi. Və bu nə qədər açıq görünməsə də, göstərilməsə də, hakimiyyətdə ən azı iki qruplaşma arasında bir kəskin olmasa da, nəzərə çarpan olmasa da, bir pərdəarxası mübarizənin getməsi özünü qabarıq göstərirdi. Bir tərəfdən deyək ki, şərti olaraq Ramiz Mehdiyevin qruplaşması, buna regional qruplaşma deyirlər, Naxçıvan qruplaşması deyirlər. Digər tərəfdən isə Paşayevlərin. Üçüncü ilin əvvəlində birinci qruplaşma, yəni cənab Mehdiyevin qruplaşması zəiflədilmiş və faktiki olaraq az qala sıradan çıxarılmış kimi göstərilirdisə, təqdim olunurdusa və əslində əlamətləri də bundan xəbər verirdi. Hətta o barədə söhbətlər başlamışdı ki, üçüncü müddətə İlham Əliyev getməyəcəkdi və hakimiyyətin namizədi Mehriban Əliyev olacaqdı. Seçkilərə bir qədər qalmış, Ramiz Mehdiyev revanş götürdü. Götürdü, o şahmatda deyildiyi kimi ağlar başlayır və qalib gəlir. Ünitaya minnətdaram. Bu, böyük etimaddır, böyük məsuliyyətdir. Mən bunu dərk edirəm. Is that this process has fallen well short of OSC commitments in most areas. Prezident seçkiləri ərəfəsində qurulmuş taktika mənim fikrimcə özünü tam doğrultdu Mehdiyev qruplaşması tərəfindən.
İranda səfərdə olarkən cənab Mehdiyevin özünün şəxsən dilindən səslənmiş fikirlərin İran agentliyi tərəfindən artıq beynəlxalq ictimai rəyə çatdırılması. Qısaca xatırladım ki, cənab Mehdiyev orada ABŞ-ın Azərbaycanda inqilab törətmək, hakimiyyəti dəyişmək və s. cəhdlərindən danışmışdı. Və İran agentliyinin yaydığı məlumat da rəsmi Bakı tərəfindən heç bir səviyyədə təksib olunmadı. Bu, artıq Azərbaycan hökuməti ilə Qərb arasında münasibətləri pozmağa, körləməğa yollanmış sistemli bir fəaliyyət idi. Və bu gücü Rusiyadır, bu hər kəsə bəllidir. Amma bu oyunun içərisində səsi eşidilməyən, gəlməyən, əslində isə bütün bu prosesdə, belə deyək, prosesi yaşlı işıq yandıran İlham Əliyev özüydü. Və seçkidən sonra bu proses bir qədər də kəskinləşdi. Növbəti dəfə Qərb, ABŞ, ATƏT hədəf alındı, Amerika Birləşmiş Ştatlarının səfiri hədəf alındı və beləliklə, Azərbaycan hakimiyyəti faktiki olaraq Qərbdən, Avropadan, ABŞ-dan təcrid olunmuş bir vəziyyətə gətirilib çıxarıldı. Məhz bu qruplaşmanın arxasında Moskva faktorunun durması özü buna dəlalət edir ki, Ukrayna prosesləri haqqında ətraflı olmasa da bunlar artıq məlumatlıydılar və bunlara artıq müəyyən bir istiqamət verilmişdi ki, Azərbaycanı təcrid eləmək lazımdır və unutmayaq ki, Qərbdən təcrid eləmək lazımdır və unutmayaq ki, bu fonda da Moskvanın gömrük ittifaqı məsələsi gündəmə gəlirdi. Azərbaycana təziklər imitasiya olunurdu. Deyək ki, həmin Orxan Zeynalov olayı məlum Moskvada. Адвокатов не пустили, не пустили к нам и проводили незаконный осмотр. Güçlendi ve geldi May ayının 5-də nöqtə qoyuldu. Bu nöqtə nədən ibarət idi? Bu nöqtə ondan ibarət idi ki, Gülər Əhmədova azadlığa buraxıldı, baxmayaraq ki, söhbət çox ağır bir cinayətdən gedir və mayın 6-sı, bunun səhərisi günü gənclərə aşağısı 6 il, yuxarısı 8 il həbs cəzası kəsildi. Və həmin gün mayın 5-i Ramiz Mehdiyevin oğlu və digər bir məmurun oğlu, bunlar üçün xüsusi bir nazir müavini postu, iki post təsis olunaraq Fövqəladə Hallar Nazirliyində nazir müavini vəzifəsində gətirildilər. Və bütün bu şərhlər ki, güya bu Ramiz Mehdiyevin istifaya getməsi üçün atılmış addımlardır. Yəni, ona müəyyən güzəşlər olunubdur, oğluna vəzifə verilibdir, Gülər Əhmədova azadlığa buraxılıbdır və mümkündür ki, o ölkəni tərk eləyəcəkdir, mən istisna eləmirəm bunu, çünki onun danışması heç kimə lazım deyil. Və nəhayət, artıq Mehdiyev rahat istifaya gedə bilər. Bu, yanlış şərhdir. Mənim fikrimcə və bizim dəyərləndirməyə görə, əksinə, artıq həmin o qruplaşma prosesi tam nəzarətə götürübdür. Və artıq Azərbaycanın Rusiya istiqamətində getməsi, bu, belə deyək də, zamana bağlı bir məsələdir. Bu, bir ay ola bilər, üç ay ola bilər, beş ay ola bilər. Amma artıq bugünkü Azərbaycan, bugünkü özünün siyasi durumunda Qərbin partneri deyil. Bakı Ağır Cinayətlər Məhkəməsində seçkilərin monitoringi və demokratiyanın tədrisi mərkəzinin rəhbəri Anlar Məmmətli, qurumun icraçı direktoru Bəşir Süleymanlı və könüllülərin beynəlxalq əməkdaşlığı ictimai birliyinin rəhbəri Elnur Məmmədovun məhkəməsi davam edib. Məhkəmədə şahidlər dindirilib. Füsailə Mehdiyeva xəbər verir. Mayın 7-sində Bakı Ağır Cinayətlər Məhkəməsində seçkilərin monitoringi və demokratiyanın tədrisi mərkəzinin rəhbəri Anar Məmmədli, qurumun icraçı direktoru Bəşir Süleymanlı və könüllülərin beynəlxalq əməkdaşlığı ictimai birliyinin rəhbəri Elnur Məmmədovun cinayət işi üzrə məhkəmə davam edib. Məhkəmədə 8 şahid dindirilib. Şahidlərdən Akif Azayev və Sədrəddin Namazov bildirib ki, seçkilərin monitoringi və demokratiyanın tədrisi mərkəzinə kirayə verdikləri evlərin haqqı vaxtı-vaxtında ödənilib. Şahid Məmməd Məmmədzadə seçki ilə bağlı treninqlər təşkil etdiyini, buna uyğun
bu hasbattan maaş aldığını bildirib. Anar Fərəcli deyib ki, o vətəndaşların fəallığı ilə bağlı layihələrdə iştirak edib. İmran Əliyev isə bildirib ki, seçki dövründə 8000 manat dəyərində texniki avadanlıq alıb, pulu ona mühasibatlıq verib. Onlar işlədikləri dövrdə hər hansı hüquq pozuntusu görmədiklərini bildiriblər. Müdafiə tərəfi bildirir ki, şahidlərin heç birinin ittihama aidiyyəti yoxdur. Məhkəmə isə buna sonda qiymət veriləcəyini bildirib. Həmin şahidlərin heç bir ittihamla bağlı ittihama aidiyyəti olmayan şahidlər idi və həmin şahidlər də bildirdilər ki, SMDT-də və könüllərin beynəlxalq əməkdaşlıq ictimai birliyində hər hansı hüquq pozuntusu ümumiyyətlə olmayıb, bu barədə ümumiyyətlə eşitməyiblər. Məhkəmə mayın 8-də davam edəcək. Anar Məmmədli 2013-cü ilin dekabrın 6-sında həbs olunub. O, qanunsuz sahibkarlıq, vergidən yayınma, vəzifə səlahiyyətlərini aşma, seçkinin nəticələrinə təsir məqsədi ilə törədilən vəzifə səlahiyyətlərindən sui-istifadədə təqsirli bilinir. Müdafiə tərəfi Anar Məmmədlinin həbsinin əsl səbəbinin keçən ilin oktyabrında keçirilmiş prezident seçkilərində qanun pozuntularının monitoringinin aparılması olduğunu bildirir. Anar Məmmədli 2013-cü il dekabrın 16-sında həbs olunub, bu qanunsuz sahibkarlıq, vergidən yayınma və vəzifə səlahiyyətlərini aşmaqda ittiham olunur. Müdafiə tərəfi həbsinin siyasi motivli olduğunu deyir. Amnesty International təşkilatı Anar Məmmədlini vicdan məhbusu sayır. Mayın 7-sində Bakıda Azərbaycan Qadınları İnkişaf Şəbəkəsinin növbəti görüşü keçirilib. Şəbəkədə məqsəd qadınların işdə, evdə, təhsildə münaqişələrin həlli və ümumiyyətlə cəmiyyətdə rolunu artırmaqdır. Tədbirdə ABŞ-ın Azərbaycandakı səfiri Richard Morningstar'ın xanımı Faith Morningstar da iştirak edib. Turxan Kərimov xəbər verir. Mayın 7-sində Amerika Təhsil Mərkəzində Azərbaycan Qadınlarının İnkişaf Şəbəkəsinin görüşü keçirilib. ABŞ-ın Azərbaycandakı səfiri Richard Morningstar'ın xanımı Faith Morningstar tədbirdə çıxış edərək bu dəfəki görüşün Analar Gününə təsadüf etdiyini bildirib. Amerika və Azərbaycan qadınları arasında oxşar və fərqli cəhətlər barədə danışan xanım Morningstar deyib ki, hər iki ölkənin mədəniyyətində ailəyə qayğı baxımından oxşar cəhətlər var. Azərbaycanda rast gəldiyim qadınlar çox aktivdirlər və maraqlıdırlar. Bu, Amerika qadınları ilə daha bir oxşar cəhətdir. Hər iki millətin qadınları öz üzərlərində çox ciddi işləyirlər. Bəzən həyatda elə vəziyyətlə qarşılaşırlar ki, iş və həyat balansını qorumağa çalışırlar. Sizin ölkənizdə analar günü qeyd edilmir. Amerikada isə bugün çox təntənəli qeyd edilir. Bizim həyatda çox rolumuz var. Ən əhəmiyyətli rolumuz da analıqdır. Mən çox şadam ki, Azərbaycanda balaca çevrədə də olsa analar gününü qeyd edə bildik. Xanım Morningstar qeyd edib ki, Azərbaycan Qadınları İnkişaf Şəbəkəsində analar, müəllimələr, hüquqşünaslar, professorlar, dövlət qurumlarında və müxtəlif sahədə işləyən qadınlar cəmləşiblər. Şəbəkənin əsas məqsədi qadınların cəmiyyətdə rolunu artırmaqdan ibarətdir. Mayın 10-da Gül Bayramı ilə bağlı Bakının mərkəzində yollar bağlanacaq. Bakı Şəhər Yol Polis İdarəsinin məlumatına görə səhər saat 8-dən axşama dək Parlament prospekti nəqliyyat üçün bağlı olacaq. Həmçinin Bülbül, Şəmsi Bədəlbəyli və Rəşid Beybutov küçələrində hərəkət dayandırılacaq. Polis vətəndaşları bu yerlərdə şəxsi nəqliyyat vasitələrindən istifadə etməməyə çağırır. Xatırladaq ki, hər il mayın 10-u keçmiş prezident Heydər Əliyevin doğum günü Azərbaycanda Gül Bayramı günü kimi qeyd olunur. Azərbaycan anasının vəziyyəti 178 ölkə arasında 99-cu yerdə gəlir. Londonda qərarlaşan Uşaqları Qoruyun Təşkilatının Dünya Anaları 2014 hesabatında belə deyilir. 2010-cu ilin statistikasına görə Azərbaycanda hər 1000 doğuşa bir ana ölümü düşür. Müqayisə üçün ərazisi və əhalisi Azərbaycan qədər olan Avstriyada vəziyyət Azərbaycandan 18 dəfə yaxşıdır. Bundan başqa 2012-ci ilin məlumatına görə Azərbaycanda doğulan hər 1000 uşaqdan 35-i 5 yaşadək yaşamır. Hesabatın geniş mətni ilə Azadlıq Radiosu AZ saytında tanış ola bilərsiniz. İndi sizə təqdim edəcəyimiz reportaj ilə Azərbaycanda səhiyyənin vəziyyəti müxtəlif səbəblərdən xəstə düşən 5 insanın taleyindəndir. Vüsalə Əlibəyli və Azər Əlinin reportajında. Yataqdan qalxa bilməyən 9 yaşlı qızcığaz. Doğulandan 3 ay sonra əngəlli olan Aynur. Ayağı çürüyən ailə başçısı. Əllaçı Pərvin. Xərçəng olub vərəm müalicəsi alan Qənbər kişi. Problemlər bu insanların başına elə qatıb ki, hansı kənddən, hansı şəhərdən olmalarını unudublar. İndi onları birləşdirən bir ortaq cəhət var. Azərbaycan səhiyyəsinin onlara yaratdığı şərait yox, problemlər. Bu vətəndaşların kimi səhv diaqnozun cəfasını çəkir, kimi də pulsuz olduğu deyilən xəstəxanalarda müalicə olunmağa pul tapmadıqlarının. Hələ bu problemlərlə qarşılaşanlar, əngəllilərdirsə, ailənin qayğısı daha da artır.
Şirvan şəhəri, Cəllovlar ailəsi. Ana əlil arabasında, 9 yaşlı qız əməliyyatdan sonra yataqda. Bu ailədə böyüyən daha 2 uşaq məktəblidir. Həkimlər pul lazımdır. Hansı həkimə gelsən pul istəyir də, pul lazımdır bütün həkimlərə. Onlara maaş kəsilməli ki, bir adam bunların nəsə qulluğunda dursun, acizə çayına, çörəyinə, körpə uşaqdır, mən də belə, o da belə. Nə o yeriyə bilir, nə də mən. Evdə ikimiz qalırıq. Onlar məktəbə gedirlər, o da bir nəfər də məcburdur işinə getsin. Köməklik eləməli idi ondan sonra. Mən kuş bakuş müalicələr olunmalı idim. Bəlkə də nəsə köməklik olardı mənə də, amma yoxdur heç birisi. Ailə başçısı Süleyman Cəllov xəstələrə qulluq göstərdiyinə görə işləmək imkanının olmadığını deyir. Belə bir imkanım olmadığı üçün də müalicə elətdirim, əməliyyat elətdirə bilməmişəm. Çünki hal-hazırda mənim evimin heç patoloku yoxdur. Klonka çəkmişəm evimin patolokuna. Heç yerdə də işləmirəm axı. İşləmək üçün yəni fəaliyyət işdə olasam, xəstələrimə görə heç yerə gedib işləyə bilmirəm. Balaca Zəhra 9 ildir ki, serebral iflicin qalığından əziyyət çəkir. Bu yaxınlarda ona əlil və kimsəsiz uşaqlara qayğı göstərən qeyri-hökumət təşkilatlarından biri əməliyyat etdirib. Onlar yardım ediblər, köməklik ediblər, çox sağ olsunlar. Həkimlərin pul ödəyiblər, 2000 manat bunun əməliyyatına pul ödəyiblər, əməliyyat olunmaqdan ötürü. İndi gələn həftənin ikinci günü bir daha gedməliyik əməliyyata, yenə də onlar... Onların köməkliyinə. Amma əməliyyatdan yenicə çıxan uşaq ağrıları dava dərmansız yola vermək məcburiyyətindədir. Çünki ailənin ağrı kəsici almağa belə imkanı yoxdur. Ailəyə gəlir 120 manat ünvalı sosial yardımdan 134 manat əlillərin mavinətindən gəlir. Aprelin 1-dən ailənin birinci qrup əlli olan 200 üzvü əlavə olaraq 60 manatlıq prezident təqaüddə alır. Toplamda adam başına təxminən 75 manat düşür. Gəliri yalnız 50-lik təqaüd olan ailə də var. Rəla Şirinova serebral iflicdən əziyyət çəkən qızını saxlamaq üçün ünvanlı sosial yardıma müraciət etsə də ala bilməyib. Heç bir maddi gəlirim yoxdur. Uşağımın ancaq aldığı 67 manat pensiyadır. Ondan da son, mən onu pampersə çatdıra bilmirəm, iynə dərmanı kənara dursun. Mən onu hər gün pampers qoymalıyam ki, pampersə alıram. Bir pampersə çatdıra bilmirəm bu pulu. Sosial yardım almıram. Heç bir yerdən gəlirim yoxdur. Sosial yardım üçün müraciət eləmişsiniz mi? Sosial yardım müraciət eləmişəm. Mənə çox qardaşım himayəsində olduğuma görə dedilər ki, düşmür. Amma mənimdə 50 uşağım var. 50 kağızımda bir kağızım var. Hər bir sənədim var, amma vermirlər. Ana iddia edir ki, qızı səhv müalicənin qurbanı olub. Həyat yoldaşından ayrılması da onu xəstə uşaqla birgə köməksiz qoyub. Başda müalicə olundu, səhv müalicə olundu. İranda da apardım. İrandakilər də dedi ki, səhv müalicə olunub. Bu uşaq kəllə beyin daxilində 4-də bir hissəsi işləyir. 3 hissəsi işləmir. Burada da müalicə edir. Başqa həkim müalicə edirəm. Yenə də oradakı həkim də deyir ki, həmən ki, diaqnozdur. Pulun olmamağı digər bir ailədə 2 nəfərin sağalmaq arzusunu gözündə qoyub. Ümumiyyətlə, məndə elə bir şey yoxdur məndə. Yəni, dövlət tərəfindən nəyinsə təmin olunmaq. Heç bir, elə bir, heç nə yoxdur. Qaldı ki, müayinə getsək, nə vaxt etmişəmsə, öz cibimin hesabı ilə getmişəm. Yəni, müayinə üçün də pul ödəyirsiniz? Mütləq, hər bir şeydə... Müalicə kursu təyin olunur, resepti öz pulu özüm, da. Özüm, nə olub, özüm eləmişəm. Heç olunmu bir dərmanı, məsələn, dövlət hesabına bax, bu dərmanla təyin olunur? Bir dəfə bizim o başçı, banitsan başçısı Murat Həkimin dövründə olub, o da ki, elə belə, yəni, əllərinə gələn dərmanlardan istifadə edirlər. Ailə başçısı Hafiz Hüseynovun daban hissəsindəki sümükdə çürmə gedir. Oğlunun bir gözünün içərisində iltihab yığılmış sis var. Maddi imkan olmadığından əməliyyat oluna bilmirlər. Əməliyyat üçün pul oxuyublar, məsələn, 500 manat pul oxuyublar əməliyyata. Harada olmalıdır bu əməliyyat? Burada da eləyə bilərlər, Bakıda da eləyə bilərlər. Yəni, dövlət səhiyyə məsələlərini müraciət edirsiniz? Dövlət səhiyyə məsələlərini eləmişəm, Saliyan acım gedim ki. Gedmişik, orada biraz ucuz göyə istifadə edirlər, 300 manat dedilər, mənim gücüm çatmadı da. Gücüm çatmadı, özümə dair haradasa mənim ailə ayağıma çıxışlədiyim, olmasa bir 70 manat çıxır. Qətiyyən yoxdur, yox. Bir dərman, nə səhiyyədən, nə dövlətdən, ümumiyyətlə. Yecənə aldığım bir də sosial pensiyada 50 manatdır o da, ikinci qrupla alıram. 50 manatdır o da ki, heç nəyə çıxası bir şeydir. Hafiz Hüseynov deyir ki, bu vəziyyətə düşməsinə də səhv diaqnoz səbəb olur. Hərbi də olmuşdu, 1995-ci ildə də travma olmuşdu, diz qapağım dağılmışdı. Qrajanski həyatda yaşayanda da
Sonra da belimden ameliyat olundum. Ameliyattan sonra hemen bu fesatlar baş verdi. Ayağımın altıyla saçıldı. O vaxtın nendiye kimi bu vəziyyətlər. Ameliyat olunan vaxtı, elə bil ki, harca bir evin pulu boydu da. Belə deyək, dəqiq summada boyulmasa, qaynarım bir evin pulu boydu da. Ameliyat olundum, onda da yaxşam düzgün ameliyat olunmadığı üçün çatışmamazlıqlar oldu. Hüseynovlar evlər olmadığından Şirvan şəhərinin sürücülü məktəbinin yataqxanasında sığınacaq tapıb. Uşağımın sağlamlığı yaxşıdır, beyni yaxşı işləyir. Neçə yaşı var uşağın? Haradasa bir 7-ci sinifdə, 13 yaşı var da. Yaxşıdır. Prosta uşaq böyüdükcə nəsə ağırlıq oldu, nə oldusa, sümük boşluğu oldusa, onun ayaqları başladı əyilməyə. Nə qədər olmaya qız uşağıdır, dələ. Yeriyir, məktəbə gedir, ora gedir, bura gedir, şalvar giymək istəyir, nə bilim, haradasa ayaqları elə görükür ki, əyriliyi var ayağında, özgədiyədə pisləşir. Valideynləri deyir ki, səhətində yaranan problem 13 yaşlı Pərvinin dəstlərinə də mani olur. Onun müalicəsi üçün 2000 manat çatmır. Haradasa 8-9 aydır ki, oturmuşuq, elə mən özüm də ki, əhli adamam, elə işləyirəm, gündəliyə işləyən adamam. Ayda 300-350 manat maşallah. Ona nə qədər pulu toplayıb başa çıxa bilmirəm ki. Sizin yeganə övladınız yoxsa başqa uşaqlarınız var? Tək uşaqdır. Tək uşaqdır. Yeganə övladımdır. Özümüzün də az yaşımız yoxdur. Ardasa mənim 48 yaşım var. Yoldaşım da mənim ilə yaşıbdır. İndi biraz gec evlənmiş. Əgər tarazı əlimdə pulum olsa gedərdim, çoxdan elətdirərdim bu əməliyyatı. Uşaq həm də inkişaf eləyir, nə qədər olmaya böyüyür. Gözümün qabağındadır. Hamısı imkansızlığın əlamətidir. Pul olsaydı düzələrdi. Yoxdursa beləncə gözləyirik, köpük-köpük yığırıq. Şirvan şəhərinin sakinləri pulsuzluqdan həkim, dərman, xəstəxana adını dillərinə gətirə bilmirlər. Amma səhiyyənin pullu olması faktları təkcə bu bölgə deyil, İmişlidə də üzə çıxır. İmişli sakini Qəmbər Qəmbərov Ağcər xərçəngindən müalicə olunur. Ona Şirvan rayonları arası onkoloji xəstəxanada vaxtaşır qan köçürülür. 3 həftədən bir müalicə kursu keçirilir. Onkoloji xəstələrin müalicəsində istifadə edilən qan və dərman preparatları dövlət hesabına təmin edilməlidir. Amma Qəmbər Qəmbərov hər dəfə 200-250 manat xərcləyir. Mənə Bakıda da dedilər ki, bu dərmanlar sənə havaydı. Gəldim, əlbarəmdə elətdirirəm, fərqi yoxdur. Əlbarəmdə Gördüyür, havayı olmalıdır. Gedirəm, deyir, Bakıda mı yerimir? Mən onu neyinəməliyəm? Dərman Şirvan şəhərində verilməli, yoxsa Bakıda? Yox, elə bir ki, həkim gidib Bakıdan alıb gətirir həmən dərmanları. Həkim özü deyir ki, mən onu deyir, oradan ala bilmirəm. Vermirlər, deyir, yoxdur. Evin gəliri həyat yoldaşının xadiməlikdən qazandığı ayda 100 manat maaşdır. Qəmbər Qəmbərov sənədlərini Tibbi Sosial Ekspert Komissiyasına təqdim edib, amma hələ ki ona 50 qrupu təyin edilməyib. Pulsuzluq azmış kimi Qəmbər Qəmbərov bir müddət səhv diaqnozlu müalicə də alıb. Ona getdim dəmir yolu. Dəmir yolu mənə dedi ki, göyə verəm sən. 4 ayda getdim onunla müalicə olunma. Gördüm ki, əgər əli məyəmin təni şişdi. Məcbur oldum, çıxdım, getdim Bakıya. O, bu qara-qara yerə. Getdim, orada yoxlandım. Sənətlərimi oradan verdilər ki, 20 yəm orada keçək yoxdur. Nədir bu, onkoloji yoxlanma məntəqəsi. Getdim ora. Getdim, orada yoxlatdırdım, analizat verdirdim. Ondan sonra mən başa düşdüm ki, həvəs belədir. Səhiyyə Nazirliyinin açıqlamasına görə, hazırda uşaq əlilliyinin profilaktikası üçün Azərbaycanda bir sıra tədbirlər həyata keçirilir. Əlil uşaqlarla bağlı hazırlanan konsepsiya 2 hissədən ibarətdir və 2020-ci ilə qədər dövrə əhatə edir. Sağlamlıq imkanları məhdud uşaqlara və sosial təhlükəli vəziyyətdə olan yetkinin yaşına çatmayanlara sosial xidmət göstərilməsi sayəsində təkmilləşməyə görə Prezidentin ehtiyac fondundan 2 milyon manat ayrılıb. Pul alınması, dərmanların pulsuz verilməməsinə gəlincə, Səhiyyə Nazirliyindən bildirirlər ki, hansı həkim pasiyentdən pul istəyirsə, Nazirliyin qaynar xəttindən müraciət etsin. Komanda finalda ötən ilki çempionatın finalçısı Məşədi Dadaş Məsidinin komandası ilə qarşılaşıb Abbas Əli xəbər verir. Oy, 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 oy.
Dini icmalar arasında tolerantlıq kubokunun qalibi bəlli olub. Müxtəlif dini icmaları təmsil edən 16 komandanın iştirakı ilə keçirilən turnirdə kuboku Sumqayıt Cümə Məscidinin komandası qazanıb. Sumqayıt komandası finalda ötən iki çempionatın finalisti Məşəd Dədaş Məscidinin komandası ilə qarşılaşıb. Final oyununun əsas vaxtı 3-3 bitdiyindən qalib penalti vuruşlarını müəyyənləşib. Penaltilər 8-7 hesabı ilə Sumqayıt Cümə Məscidinin xeyrinə yekunlaşıb. Hakim qərarlarının mübahisələrə yol açdığı iki eyni dinə məsub komandanın oyunu dəfələrlə dayanmalı olub. Azarkeşler farklı dinlere mensup komandaların oyununda böyle halların yaşanmadığını deyir. Yok yok olmuyor yok. Saçlı oyun kesin. Sür. Ben bu finalda ama iki de... final hiss olunur da heyecandı. İkisi de yani Müslüman. Yani, ya, bu yolu oyundu da bu oyundu. Her ikisi de galibiyet uğrunda mübarizat var ona göre. Sadece bu. Məşəd Dadaş Məscidinin imam cəmatı Hacı Şahin Həsənli belə bir turnirə başqa yerdə rast gəlmədiyini deyir. Dini komite tərəfindən, dini qurumlarla üzrə dövlət komitəsi tərəfindən bu tədbirin təşkil olunmasını çox təqdirə layiq hesab edirəm. Mən eşitdiyimə görə dünyada belə bir tədbir keçirilmiş. Yəni, müxtəlif dinlərin təmsilçiləri bir yarışda iştirak eləsin. Eyni dinin təmsilçiləri arasında yarışlar olur, amma müxtəlif dinləri təmsil edən insanların eyni yarışda iştirak eləməsi praktikası demək olar ki, mövcud deyil. Final oyunu haqda danışan qalib komandanın kapitanı hakim səhvlərinə baxmayaraq sonda ədalətin qələbə çaldığını bildirdi. Yəni insan necə səhvlər var? Yəni qorxudan səhvlər buraxır. O da ola bilər o qorxu hissləri oldu, tək idi deyən, yəni belə səhvlər. Amma yəni mən yenə də deyirəm, hakim yəni oyunu sonda yəni yaxşı apardı, çox xoşuma gəldi. Və sonda yenə də ədalətsizlik əgər var isə də haqq öz yerini tapdı. Bu qədər. Tolerantlıq kuboku dini qurumlarla iş üzrə dövlət komitəsi və tolerantlıq mərkəzinin təşkilatçılığı ilə baş tutub. Qeyd edək ki, eyni adlı turnir ötən ildə keçirilmişdi. Və sonda Rusiya Prezidenti Vladimir Putin Şərqi Ukraynada federasiya tərəfdarlarına müraciət edərək mayın 11-nə təyin olunan referendumun geri çəkilməsini istəyib. Putin bunu hazırda ATT sədrliyi edən İsveçrə Prezidenti Burkhardt ilə görüşdən sonra mətbuat konferansında deyib. Amma Putin qeyd edib ki, referendumun geri çəkilməsi ona şərait yaradılması üçündür. Qeyd edək ki, Ukraynanın şərqində Rusiya bərəz qüvvələri artıq bir neçə həftədir ki, bir sıra şəhərlərdə hökumət binalarını zəbt ediblər. Onlar əsasən rus dilli əhalinin yaşadığı bölgələrə geniş səlahiyyətlər verilməsini tələb edirlər. Bu saat olan xəbərlər bu qədər. Xəbərləri mən çatdırdım Vaqif Məmmədli. Azadlıq Radiosu saytında hər gün yeni xəbərlərlə tanış ola bilərsiniz. Saytımıza mobil telefonla da baxmaq olar. Bundan başqa bizi Facebook və Twitterdə izləmək olar. YouTube portalında isə videolarımıza baxa bilərsiniz. Sadəcə Azadlıq Radiosu yazmaqla bizim bütün sosial şəbəkələrdəki səhifələrimizə girə bilərsiniz. Azadlıqda qalın.